Demək, bu günləri biz nisbi və mütləq rütubəti sizlə keçəcəyik. Demək, havanın tərkibində həmişə müəyyən qədər nisbi rütubət, mütləq və nisbi rütubət yazıram. Mütləq, mütləq və nisbi rütubət. Sizdə lövhə görünməlidir deyəsən, mənim tərəfimcə. Demək, uşaqlar, havanın tərkibində ümumiyyətlə, məsələn, bir kub havanı götürsə, müəyyən həcm hava götürsə, V həcmli hava, onun tərkibində həmişə müəyyən qədər su buxarı olur, doymamış hal. İndi bu məsələlərə aydınlıq gətir. Havanın, bax, artıq havanın o rütubətliyi xarakterizə edən kəmiyyətlər var. Hansı kəmiyyətlərdir? Mütləq rütubətdə əsas, daha sonra mütləq rütubət və nisbi rütubət. Görə bu kəmiyyətlər necə hesablanır, hansı fiziki mənaya malikdir, nəyi ifadə edir? Gəlin indi onlara bax. Demək, uşaqlar, təsəvvür edin, müəyyən həcmdə bizim havamız var. V həcmdə bir hava təsəvvür edək. Bax, bir dəqiqə. V həcmdə hava. Və bu V həcmdə havada müəyyən M kütləli su buxarı mövcuddur. Gəl belə fərz edək ki, burada bir M kütləli su buxarı var. Düzdür. İndi fikir verin. Həcmi də bunun V. İndi yazıram. Birinci mütləq rütubət. Rho bərabərdir. Havada olan su buxarının kütləsinin, M-in havanın həcminə nisbəti adlanır mütləq. Mütləq rütubət. Aydın oldu. Evet. Uşaqlar, bax burada yenə deyirəm. Havanın məsələn bir kub havada olan, yəni belə deyək də, bir kub havada olan suyun miqdarı, yəni buxarın miqdarı təbii ki, qramla ölçülür. Hə? Aydın məsələn. İndi ola bilər 20 qramdır, ola bilər 40 qramdır, 30 qramdır və s. İndi qramla ölçülür. İndi rütubətli dəyişdikcə o məsələ dəyişir. Məsələn, tutaq ki, qış ayında hansısa bir məsələn, yağışlı gündə havanın rütubətliyi daha çoxdur. Nəinki o iyul ayında 40 dərəcə isti, aydın oldu. Gəl bunu aydınlaşdıracaq, maraqlı. Demək, uşaqlar, yenə deyirəm, burada M nədir? Havadakı su, havanın kütləsi deyil. Bax, qarışdırmayın bunu. M havadakı su buxarının kütləsidir. Aydındır. V nədir? Havanın həcmi. Aydın oldu. Belə. Evet. Və Rho-nun vahidi nədir? Rho-nun vahidi də, mütləq rütubətin vahidi də 1 qram. Evet. Mütləq rütubət havanın rütubətliyi tam xarakterizə edə bilmir. Yəni, bu kəmiyyət havanın rütubətini tam xarakterizə edə bilmir. Ona görə də biz nisbi rütubət anlayışından istifadə edirik. Nisbi rütubət nə? Nisbi rütubət əvvəla pi hərfi ilə işarə olunur. Pi bərabərdir. Havadakı su buxarının sıxlığı, yazıram bura, pi bərabərdir. Daha doğrusu, havanın mütləq rütubəti bölünsün. Daha ki, bir T temperaturda biz tapırıq da bunu. T temperaturda, məsələn, 20 dərəcədə, 40 dərəcədə, 35 dərəcədə, 10 dərəcədə nisbi rütubəti istəyir. İndi nəyi tapırıq? Birinci, həmin bu temperaturda havanın mütləq rütubəti Rho-dur. Bu temperaturda doyan su buxarının, bax, doyan su buxarının sıxlığı da olsun Rho0. Bunu sizə məsələlərin sonunda bir, nətər deyirlər, sabit bir kəmiyyət kimi verəcək. Deyək ki, məsələn, 20 Selsi dərəcədə doyan su buxarının sıxlığı bu qədər. Yazıram, fi bərabər, yəni nisbi rütubət bərabər, mütləq rütubət bölünsün. Həmin temperaturda doyan su buxarının, demək, götürdüyümüz temperatur, doyan su buxarının sıxlığı Rho-su 100%. Bu olur nə? Nisbi. Nisbi rütubət adətən faizlə verilir. Məsələn, 60%, 70%, 80% və s. Nisbi rütubətin 100% olması nə deməkdir uşaqlar? Nisbi rütubətin 100% olması Rho-nun Rho0-a bərabər olması.
Aydındır. Uşaqlar, bir məsələ nədir? Ha, bu mütləq rütubətdə, bunu yadıma çıxdı. Mütləq rütubət, məsələn, havanın mütləq rütubəti 20 qram bölü kubmetr. Bu bilirsiniz, bu mənası nədir? Yəni, bir kub havada 20 qram su buxarı mövcud. Aydındır. Daha sonra nisbi rütubətdə biz daxillədik ifadəsini də demək, müəyyən elədik. İndi aydın məsələdir ki, havanın nisbi rütubəti, yəni praktikada, məsələn, biz sürəti düsturun bilirik də, bərabər sürətlə V bərabərdir L bölünsün T. Biz sürəti ölçmək üçün o düsturdan istifadə eləmirik ki, maşın sürətini ölçmək üçün, düzdür. Cihazlar var ki, hansı ki spidometrdən istifadə edilir və yaxud da təcil aksilometrdən istifadə edirik. Temperaturun ifadəsini biz bilirik, amma temperaturu götürüb hesablayanda onun ifadəsini hesablamırıq ki, cihazlardan da, yəni bəzi qiymətlər var ki, onların qiymətləri birbaşa cihazlar vasitəsilə təyin olunur. Aydın oldu. İndi burada, məsələn, həmçinin qüvvə olsun məsəl. Nisbi rütubət psixometr və higrometr adlanan cihaz vasitəsilə təyin olunur. Higrometrin iki növü var. Türk higrometri var. Bir də metal higrometr var. Bunlar nisbi rütubəti ölçmək üçün. Uşaqlar, bizdə tutaq ki, hava haqqında məlumat deyirlərsə, yazıram bara higrometr. Baxın uşaqlar, higrometr budur. Daha var, bu daha bütün növləri burada mövcud. Bunlar hamısı nədir? Higrometrdir. İndi bunlar daha müasir formadadır. Yazıram bura Türk higrometri yazar. Türk higrometri daha ilə burada yazılır. Daha Türk higrometri CPG üzr istəyirəm. Metal higrometri yazar. Daha uşaqlar, bu metal higrometridir. Burada görürsünüz. Bu metal higrometridir. İndi nə deyəcəm? Metal higrometridir. 3 higrometrində onu sizə göstərə bilsəydim daha yaxşı olardı. Bir dəqiqə. Güvende var. Hə? Güvende var. Bilirəm, kitabımızda var. Higrometr. Elə kitab, Hikmət Mehdiyevin kitabında da vardı. Bu da Türk higrometri. Nəsə gəlmədi. Hə, bir də var psixometr. Kitabımızda var. Mən istədim burada göstərəm. Məsələn, keçən dəfə baxdım, var idi. Psixometr. Psixometrdə bu formada olur. Uşaqlar, baxın, belə bir cihazdır. Daha dərinliyə yaxınlaşdıran. İki dənə termometri olur. İndi bunu göstərəcəm. İki dənə termometri var. Biri quru termometrdir, o biri yaş termometrdir. Aydındır. Və üstündə belə bir higrometrik, psixometrik cədvəl olur və psixometrik cədvələ əsasən biz nisbi rütubəti təyin edə bilirik. İndi görək psixometrik cədvələ əsasən, uşaqlar, yenə deyirəm, havanın rütubətliyi, demək, psixometr və higrometr adlanan cihazlar vasitəsilə təyin olunur. İndi baxın, uşaqlar, higrometr və psixometr, higrometr heç, amma bizə testlərə düşən əsas məsələlər nədə ibarətdir? Psixometr. Başa düşdünüz? Psixometrdən biz həmin şeyləri hesablayacağıq. Yəni, nətər deyim, psixometrik cədvələ əsasən necə hesablamaq lazım, necə təyin edilir, onu deyəcək. Bir də uşaqlar, bir məsələni də mən deyim. Demək, fiilin həm də belə bir düsturu da var. Pi bərabərdir, P bölünsün P0 vurulsun 100%. Bu P nədir? P demək, havadakı su buxarı parsial təzyiqi, P0 isə həmin temperaturda doyan su buxarının parsial təzyiqi. Bu formada yəni başa düşülür. Daha sonra növbəti burada anlayış, növbəti daxil edilməsi zəruri olan anlayış hansıdır? Şeh nöqtəsi. Şeh nöqtəsi nədir? Şeh nöqtəsi uşaqlar havadakı doymayan su buxarının doyan su buxarına, havadakı su buxarının doyan su buxarından keçdiyi temperatur. Bu yay aylarında yəqin ki görmürsünüz. Məsələn, axşam düşəndə havanın temperaturu neyini azalır? Düzdür. Məsələn, səhər havanın temperaturu olursa 35, bəzən 40 dərəcədə də olur. Hətta. Amma axşam havanın temperaturu nə qədər düşür? Təxminən 20 Selsi dərəcəyə falana qədər düşə bilir. Düzdür.
Görürsünüz, Evet. çöldə olan əşyaların üzərində şeh olur. Bilmem bunu müşahidə eləmişsiniz yoxsa? Çöldə mesela hansı əşya falan olur ama onun üstündə şeh. Niye? Çünkü uşaqlar havada nətər deyirlər? Səhər havanın temperaturu da ki 40 Selsius. Düzdür. Artıq temperatur azaldıkça havada olan su buxarı, doyan su buxarı, yəni doymamış su buxarı, doyan su buxarına keçir və nəticədə o neyinir? O ətrafdakı, yəni çöldəki o cisimlərin üzərində müəyyən nə deyirlər, buxar əmələ gəlir. Başa düşdünüz? Yəni onun səbəbi bu. Həmin bu temperatur da adlanır şeh nöqtəsi. Aydındır? Biz şeh nöqtəsinə əsasən nisbi rütubəti belə təyin edirik. Pi bərabərdir T şeh nöqtəsindəki sıxlıq bölünsün verilmiş temperaturdakı sıxlıq vurulsun 100. Məsələn, şeh nöqtəsini bizə verir və müəyyən T temperaturunu verir və biz bu rolun şeh nöqtəsində və T temperaturundakı qiymətlərinə əsasən nisbi rütubəti asanlıqla təyin edə bilərik. İndi buna aid toplumda suallara da baxacağıq. Bu deyilələrlə bağlı bir sual yoxdur ki? Evet. Deməli uşaqlar, ikinci məsələ gəlir psixometrlə bağlı məsələlər. Psixometrlə bağlı məsələləri yəni keçməzdən əvvəl baxın psixometrik cədvəl bizə lazımdır. 20. sualda var. Çatışma tapdı. Doğru. Psixometrik bir dəqiqə uşaqlar. Psixometrik cədvəllər. Qoy mən birinci psixometrik quruluşunu izah edeyim. Sonra yetəcəm. Uşaqlar, bax psixometr deyəndə elə qəribə bir şey başa düşür. Sadəcə psixometrin iki dənə temperaturu var. Biri quru temperatur, biri yaş temperaturu. Bəzi uşaqlar başa düşürlər, quru termometrin üstünə su töksək yaş termometr olar. Belə məntiqsiz sual verənlər də olur bəzən. Amma quru termometr və yaş termometr nədir? Gəlin onlara baxaq. Demək uşaqlar, bu quru termometr. Quru termometrin məqsədi, vəzifəsi necə istəyirsiniz? Nəyə ölçür? Havanın temperaturu. Bu quru havanın temperaturu. Yəni adi bildiğimiz termometr. Şimdi burada da şeyler var. Havanın sıfırdır, nə bilim bu 10'dur, tutaq ki 20'dir, nə bilim 30'dur və s. Bu quru termometr. Bu da yaş termometr. Yaş termometrdə uşaqlar. Termometr bir maye ilə əlaqələndirilir. Maye ilə əlaqələndirilir. Yəni bu yaş termometrin elə bir ki aşağı hissəsində maye da sudur. Maye deyəndə su da, yəni su. Su dolu bir qab var və yaxud da sizdə burada şəkildə göstərilib bir deyəsən yəni su ilə əlaqəlidir də bu. Su ilə əlaqələndirilir. Daha burada da su var. Bu da yaş termometr. Bu termometr nəyi göstərir? Bu suyun temperatürünü. Başa düşdünüz? Bu da adi bildiğimiz yani termometrede 0, 10, 20, 30. Sadece bu quru termometr havanın nətər deyirlər, temperaturunu ölçür. Yaş termometrdə ölçür. Onunla əlaqələndirilmiş mayenin, yəni suyun temperaturu. Aydın oldu. İndi uşaqlar, aydın məsələdir ki, bu quru termometr havanın rütubətliyindən asılı olaraq quru termometrin və yaş termometr göstəriciləri ümumi halda bir-birindən fərqlənir. Bax, bunu nəyə əsasən biz təyin edirik? Məsələn, yəni ümumi halda yenə deyirəm, quru termometr və yaş termometr göstərişi bir-birindən fərqlənir. Nəyə görə? Uşaqlar, baxın, fikir verin. Yəni, ümumi halda, yəni bərabər də ola bilər. Bərabər olduğu halda. İndi onu da deyəcəm. Bax, quru termometr, məsələn, ölçülü havanın temperaturu. Havanın temperaturu T bərabərdir. Məsələn, 38. Bu havanın temperaturu. Bu suyun temperaturu da ümumi halda nisbətən kiçik olacaq. Niyə? Çünki su buxarlanır. Düzdür?
Mesela havada genele danışaq da. E, Şimdi bunun birazdan sonra diğer tipli testler var ki onların üzerine daha geniş izah edeceğim ama burada da değil. Şimdi uşaqlar gəlin belə bax. E, Nisbi rütubət. Sizcə rütubətli az olanda suyun buxarlanması sürəti daha çox olar yoxsa e, yəni bir otaq təsəvvür edin. O otağın rütubətliyi, nisbi rütubətliyi də daha doğrusu nisbi rütubəti az olarsa suyun buxarlanma sürəti çox olar yoxsa otağın nisbi rütubəti çox olarsa Az olarsa çox olar, çox olarsa az olur. ay son. Yəni uşaqlar belə təsəvvür edin də. Məsələn biz e, susuz olanda 1 litr suyu belə bəzən içə bilirik. Düzdür? Fikrim aydın olur sənin nəzrin? Bəli. Susuz olanda 1 litr suyu belə içə bilirik. Amma hal-hazırda mən məsələn mən susuz deyiləm. Düzdür? Mən susuz deyilləmsə heç bir stəkan suyu belə yəni içə bilməz. Aydın oldu? Yəni havanın nisbi rütubəti çox olanda bu suyun buxarlanma sürəti az olur. Yəni buxarlanmır da ehtiyacı yoxdur havanın. Daha elə biraz da çabuk dilləndirsə. Amma havanın nisbi rütubəti az olanda bunun artıq su nə edəcək? Daha çox. Suyun buxarlanması sürəti daha çox olacaq. Aydın oldu? Və suyun buxarlanma sürəti çox olanda temperaturu nə olacaq? Az olacaq. Mən çünki keçən dəfə də demişdim. Maye buxarlanırsa temperatur nə olur? Udulur. Başa düşdünüz? Yəni buxarlanma sürəti də nə qədər böyüksə temperatur bir o qədər böyükdür. Məsələn, onda quru termometrində göstərişi, daha doğrusu yaş termometrində göstərişi olsa məsələn, nə bilim 15 Selsi dərəcə rəqəm də atmır. Bu yaş termometrini göstərir. Bunlar arasında fərq nədir? 5 Selsi dərəcə. Və psixometrik cədvəldə istifadə edib tapın. İndi bunun timsalında başqa bir misalı izah edirəm. Məsələn, baxın uşaqlar, quru termometrin göstərişi 12-dir. Məsələn, quru ilə yaş arasında fərq də, məsələn, tapdım ki, 5-dir. Düzdür? Daha gəlsin. Və nəm termometrlərin göstərişi yaş deyirəm, nəmdir, yaş bunları yedim. Bu da quru termometrinin göstərişi düzdür. Sən boğazım ağrıyır. Demək, quru termometrin göstərişi 12, yaşda 5. Bunlar harda bir-biri ilə kəsişirlər? 48. Demək, nisbi rütubət olduğunu necə? İndi mənə nəzrin desin. Quru termometrin göstərişi 14-dür. Nəm termometrin quru ilə nəm termometrlər arasında fərq də 8-dir. İndi havanın nisbi 25 rütubəti gəlirik bura, gəlirik. Uşaqlar, yadınızda saxlayın, quru və yaş termometrlərin göstərişi eyni olarsa, yəni onlar arasında fərq 0 olarsa, eyni olması nə deməkdir? Fərq 0. Fərq 0 olarsa, havanın nisbi rütubəti onun müsbət. Aydın oldu? Bəli. Belə oldu. Yəni deyirəm, bax, quru termometrin göstərişi məsələn 10-dur, quru ilə yaş arasında fərq 3-dür. Gəlirəm, bunların kəsişdiyi yeri tapıram. 10, 3, neçədir? 65. Bu da sizə bütün şeylərdə veriləcək. Yəni, narahat olmayın. Bunu əzbərləyim, ayda bir deyim. Kaç yaşında ehtiyac yoxdur. İstəsəz desəz də görməzsiniz. Çünki bu yəni, dəyişkən bir cədvəldir. Bax, sizə göstərdim ha, şəkildə. Nə demişim? Bax, daha görsünüz. Üstündə, indi mən şəkil biraz aydın deyil. Görsünüz, üstündə bunda şey var. Həmin o psixometrik cədvəl mövcud. Gördünüz? Yəni, ona əsasən təyin edirik də, qurunun yaşı temperaturuna əsasən. Yoxsa mən nə biləcəm ki, bunun termometri nə qədər? Yəni, quru ilə yaşın ikisinin temperaturuna baxdım. Temperatura baxmaq mənə nə verəcək ki, hava və yaxud da suyun, yəni quru və yaş termometrlərin şeyini bildim. Yəni onun o psixometrik cədvəl o. Hökmən ancaq burada psixometrik cədvəl vacib. O da formada təyin. Aydın oldu. Yəni bu yazılıb belə. Yəni psixometrlər haqqında da məsələ bundan aydındır. Sonra indi uşaqlar növbəti bir məsələn 34 tipli məsələyə bax, 34 tipli məsələlərdə. Görək 34 tipli məsələlərdə vəziyyət nə? Gəl analiz edək.
İki otaqda yerləşən psixometrlərin, termometrlərin göstərişləri təsvir olunur. Otaqda hava ən çox sual düşən sual tipi və ən çox qarışdırılan sual tipi. Otaqlarda havanın temperaturları və nisbi rütubətləri arasında hansı münasibət olur? Uşaqlar, bax bu yaş termometridir. Yəni nəm termometri. Yaş, nəm fərqi yoxdur. Bu da quru termometri. Quru. Quru nəyi ölçür? Havanın temperaturunu. Havanın temperaturu hər ikisində nədir? 20 selsi dərəcə. Düzdür? Yazıram. T1 bərabərdir T2. İndi bunu nəzrimizdir. Yaş termometrin göstərişi harda çoxdur? Birinci otaqda yoxsa ikinci otaqda? Orada birincide. Birincidə çox. Bir de variantı. Nəzrimiz. Demək göstərir. Yəni yaş termometrlər, yaş. Yazıram T1 böyükdür T2. Düzdür? Belədir. Çünki biri 17-dir, o birisi də neçədir? Neçədir? Hə, 15. T1 böyükdür T2. İndi nisbi rütubətləri müqayisə edir. İndi uşaqlar, temperatur azdırsa, Nəzrin cavab, bu sualımı sən cavab ver görə. Temperatur azdırsa, buxarlanmanın sürəti burada nədir? Çoxdur yoxsa az? Çok. Az. Azsa çoktur. Çox. Buxarlanmanın sürəti burada çox. Buxarlanmanın sürəti çoxdursa, otaqda Onda az nisbi rütubət temperatur. nədir? Azdır. Bəli, yəni otaq Az. belə biraz o ədii dillə desək, daha susuzdur ki, daha çox suya ehtiyacı var da, və başa düşdü. Ona görə su da məcbur ki, daha çox buxarlansın ki, onun o susuzluğunu yatırsın. Aydındır? Onda burada ne olacaq? Fi 1 küçük olacaq Fi 2. Fi 1 kiçikdir Fi 2, T1'də T2 cavab olur. C var. Aydın oldu. Bəli. Belə. Yəni uşaqlar, burada əsas o qeyd olunan məqam şeylər bundan ibarət. Oldu. İndi dərsi saxlayaq. Haydi saxlayaq.